Salam dostlar, bu videoda Redmi A7 Pro adlı telefonu inceleyirik və həmən başlayaq. Dostlar, sizdən bir xahişim var. Bu videoyu keçməmişdən əvvəl video like ataraq kanala abunə olmağı unutmayın və başlayırıq. Dostlar, telefonun dizaynı barədə danışmaq istəyirəm. İlk öncə çərçivələrin plastik olduğunu mən ilk öncə demək istəyirəm və Type-C girişi mövcud. Görmüş olduğunuz kimi yeni nəsil bir girişdir bu. Hamımız bilirik və qulaqsa girişi necəsə mövcuddur. Çünki bu Redmi-nin bir adətidir bunu qoymaq. Arxa kameramız var 2 ədəd. Yəni burada makro kamera kimi ya da bunu bokeh kamerası kimi də təsəvvür edə bilərsiniz. Makro kamera deyil 100%, ancaq bu yəni portret rejimi üçün videoları qoyublar. Görmüş olduğunuz kimi IPS ekrandır. Yəni mən sizə birazdan deyəcəyəm bunu və çərçivələrin qalın olduğunu, həmçinin ön kameranın da köhnə hissəli olduğunu görmək olur. Üç rəngini burada görürük. Qara, biraz mavi təhər. Ən çox xoşuma gələn qızıl rəngidir. Teksturası var deyə bir də belə bir rəngi var. Bu mən xoşuma gəlmir. Dostlar 4 günü təsdiqləyir telefon. Yəni prosesorumuz o qədər də yaxşı deyil. NFC yox təbii ki. SIM kartımız var. Yəni dual SIM-dir. 2 kartda yəni təsdiqləyir. 6000 mAh bateriyası var. 15 vaxtda zərif təsdiqləyir. Bu da 2 saat qədər bir vaxtda 100% zərif deməkdir. Yəni ola bilir telefon. Prosesorumuz yəni görmüş olduğunuz kimi Unisoc T7250-dir. 12 nanometr prosesordur və Android 15 ilə gələn telefonumuzun qrafik prosesoru Mali G57 MP1-dir. Nüvə sayı təbii ki 8-dir. Bu prosesor 8 nüvəlidir. Köhnə nüvələrdən istifadə olunur dostlar. Yəni A75, A55. Bu da harca 2019-2018-in elə bir orta sinifinin də biraz aşağısında olan bir səviyyədə prosesorlardır. Ekranımız IPS LCD mən əvvəlcə demişdim sizə və çox da parlaq bir ekran deyil bu. 4 sərinlikdir sadəcə. Ekranımız 6.88 inçdir və bu ekran HD Plus-u dəstəkləyir. 260 ppi kimi də aşağı piksel sıxlığına mövcuddur. Bu da ekranın daha belə kəskin olmamasına gətirib çıxarır. Həmçinin IPS ekran olmasına bu da yəni təsir eləyir. Əsas kameramız 50 megapikseldir və bu geniş bucaqlı kameradır. Linzası akuslar lensdir. Yəni olsa normal bir linzadır. Sadəcə olaraq çox daha ilkəldir, yəni ilkin olaraq istifadə olunan bir texnologiyadır bu. Video cəhətdən dostlar, yəni bu telefon 1080p 30 fps video çəkir arxa kamera ilə, ön kamera ilə də həmçinin 1080p 30 fps video çəkir. Və kameralarımız 2.0 diafraqmadır. Yenə də yaxşı deyil. Axşam vaxtı istifadə olunmayacaqdır. Zəif kameradır. Və yaddaşımız sadəcə 64 GB-dan və 128 GB-dan gəlir çıxır. Və 4 GB RAM-ımız var. Təbii ki, istehsalçı ölkəmiz Çindir. Və telefonun ən elə bir ki, əsas cəhəti olaraq Antutu xalından mən sizə danışmaq istəyirəm. Yəni Redmi A7 Pro-dan gedir söhbət. 370.950 xaldır və 130.000 xalı prosesor yığır. Geriyə qalan hissələri isə yəni yaddaş, daxili yaddaşlar biraz şeydir. Yəni yüksək sürətli sadəcə UFC 2.2-ni dəstəkləyir. Və bu testlərin sonucunda görmüş olduğunuz kimi performansımız aşağı düşür xeyli. Çünki prosesorumuz 12 nanometrdir və istilik 5 dərəcə artır. Bu da yüksək bir dəyərdir. Yəni 12 nanometr prosesor mövcuddur. Və əsas məsələ telefon alınarmı? Telefon alınar dostlar. Nə üçün alınar? Çünki sadəcə 300 manat bir telefonun qiyməti var. Və bunu siz yəni öz yaxınlarınıza hədiyyə edə bilərsiniz, hansı ki onlar sadəcə 20 ya ilk Android telefon istifadə eləsi olanlar üçün ya da yaşlı nəsil üçün də, yəni 55 plus yaşlı insanlar üçün. Yəni bunlar üçün kifayət qədər yetərlidir. Gündəlik işlər üçün məncə kifayət qədər yaxşıdır. Yeni başlayan Android istifadəçiləri üçün isə bu telefon sadəcə yüngül oyunlar oynamaq üçündür. Yəni aşağı qrafik ayarlarda bu keçərlidir. Yəni alına bilər. Bu işlər üçün yar-yar. Dostlar, telefondan bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Bir də sizdən bir xahişim var yenə də. Bu videoya like ataraq kanala abunə olmağı da unutmayın. Çox sağ olun.